Hər birinizi salamlayıram. Bu mənim qızım Mələskəli Fatimədir. Serebral iflicdə 7 yaşı var balam. Sizlərdən xahiş edirəm Fatiməyə köməyə çağıram sizi. Balam əziyyət çəkir. Çox çarəsizdir balam. Ayaqları açılmalıdır, əməliyyatdan müalicə olunmalıdır. Amma çarəsizlikdən elətdirə bilmirik. Sizi Fatiməyə köməyə çağıram. Allahın xatirinə olar. Balama yalvarırım. Bir ana kimi sizə yalvarırım. Balam Fatiməyə kömək olun. Onu belə görmək mənə çox əzab verir. Dözə bilmirəm balamı belə görməyə. Xahiş edirəm. Çox-çox xahiş edirəm. Balama yardım edin. O da əməliyyat olsun, ayağa qalxsın. Xahiş edirəm sizdən. Çox çarəsizdir balam. Hər yeri yan qaçan uşaq görəndə balam başlayır, ağlayır. Dayana bilmir. Xahiş edirəm sizlərdən, yalvarıram, diz çökürəm, bir ana kimi sizə nə olar, balama kömək edin. Dözə bilmirəm balamın hər dəqiqə belə görməyə. 7 ildir, ölənə qədər baxacam, amma bir dənə özünü hərləsin, yerisin, hərləsin, ayaqları tam açılsın. Bir dənə bundan başqa heç nə istəmirəm. Xahiş edirəm sizlərdən, yalvarıram yenə də, dönə-dönə xahiş edirəm. Balama kömək olun.